Koşarlar yine dostlar. Gözəl və gözəllik yaradan, ürəklərə peyvənd verən, qadir və mehriban pərvərdigarın adı və yadı ilə. O Allah iki insanı xəlq elədi, ona ürək verdi, ehsas verdi ta eşq yarasın və eşq ilə seviş xəlq eləsin. Ürəkdən coşan məhəbbət o, səlamımızı dilimizdə cari edir o. Siz əziz, mehriban, vəfali, səfali qonaqlarımıza təqdim edir o. Ədəb qaməti iki qət büçürük siz dostlara, ərzi, ədəbi, ehtiramı, iradət edirük. Sevdirük buna görə ki, bu gözəl gündə, işi dəvanın birləşən günündə siz əziz dostların mizbanı olmuşuq. Bəlaməlin başlayışında məzərət istəyirük, əgər eləyə bilməyək. Qonaqlarımızın çoxluğuna qədər siz əziz dostlarımızdan yaxcı pəzira edək. Gəlin bəy sağlığına, öz bülbülünün sağlığına, atalar, analar sağlığına, şadlıq yaraldan əziz hünərmənlər sağlığına, hər kəs əl ustamadı nə qədər ürəkdən sevir məclisimizə yaraşan gözədən sağ. Dünyada dirilik həyat yaşayışın nə qədər gözəl olsa, İnsanın öz evi, öz yurdu, öz vətəni yaşamaq üçün hər yerdən gözəl və əlməliyyatıdır. Hamı öz ana yurdunu sevir, öz ana yurduna dilbəstə və vurğun olub onu rüzgarın afətlərindən qurumaq istəyir. Əziz cavanlar, siz vətənə, doğma, ana yurduna iş, məhəbbət, əlaqə, insar etməyi öyrənirsiniz. Quşlar hələ köçüb getsələr də qaydanda istiqliyi onu axtarıb onun kürgəsində dincəlmək istəyənlər. Ha belə qaranquşlar səfərdən qaydanda balaxanın altında tiqdikləri yuvalarda cümub şənlik edərlər. Vətən kələməsi tam mücudatı ən gözəl, ən müqəddəs bir kəlamdır. Vətənizi sevin, vətənizə xatır yaşayın, çalışın uşaqlara eşq olsun, qürbətdə yaşayan, vətən həsrəti çəkən insanlar sağlığına. Hər kəs ölkəmiz Azərbaycanı nə qədər ürəkdən sevir, səhənd o səbələn dağlarına yaraşan gözəl əlçalar. Sağ olun. Bu deyibə məndən düzəndi şey demək da, mən onların yerində hələ qalırım. Sağ olun, səhifini qoynasın deyim.